Salam, nefti bol olan, amma o neftin ona aidiyyatı olmayan, xəyalda zəngin, realda kasıb olan mərhəmətli və dəyərli xalqım. Keçən dəfəki toponluğumuzdan sonra xəbər gəlib ki, bir çox məmurlar məndən inciyib. Deyiblər ki, bizim var dövlətimiz kimi var dövlətindən azdır ki, bizi o siyahıya salmamısan. Niyə tələsirsiniz? Biraz yığın, gün çox, ay çox, növbə sizə də gələcək. Tamaşaçıların yox, məmurların çox sayılı xahişlərini nəzərə alaraq, yeni toponluqla qarşınızdayıq. Başlayaq. Onlardan bəzisi şeir deyir, bəzisi əlcək taxıb ringə çıxır, bəzisi türkəli müğənniyə torpaq hədiyyə edir, bəzisi də hərəkətlərinə görə güllələnir. Yəqin ki, anladınız, bugünkü toponluğumuzun qəhrəmanları səsküylü, qalmaqallı icra başçılarıdır. Ay qəhrəman! 10-cu yerdə türkəli müğənni Pətək Dünçözə torpaq vəd edərək gündəmə gələn Şəki şəhər icra hakimiyyətinin başçısı Elxan Usubovdur. Pətək Dinçöz'ün sözlərinə görə başçı ona torpaq söz verib və o orada ev tikdirib, yayda ora istirahətə gələcəkdir. Artıq valimiz sayəsində, verdiyi söz sayəsində torpaq sahibi olacağım. Vəziyyətdən təlaşa düşən icra başçısı cəld açıqlama verərək bu sözləri deyib. Pətək xanım da şov-biznes əhlidir, ağzına gələni danışır. Ay Elxan müəllim, işin keçəndə belə sərt danışmırdın. İndi nə oldu? Bəs qızına elçi göndərəndə əlişə atam deyirdin. İcra başçısı təkcə şov-biznesə sevgisi ilə, insanlara qarşı sərt münasibəti ilə yox, həm də var dövləti ilə də məşhurdur. Belə ki, iddialara görə Şəki Oğuz yolunun üstündə yerləşən istirahət mərkəzlərinin bir çoxu icra başçısına məxsusdur. Bundan başqa, Elxan Usubov Şəkidəki süd zavoduna da şərikdir. Həmçinin məlumatlarda o da qeyd olunur ki, Mirzə Fətəli Axundov prospektində yerləşən Şəki Ateli, Kiş kəndindəki Narınqala, Şambağı, Cənnət Bağı, Dağüstü Park deyilən yerdəki Panorama Ateli də Şəki şəhər icra hakimiyyətinin başçısına məxsusdur. 1450 manat maaş alan Elxan Usubovun 5 villasının və Bakıda çox sayda əmlakının olduğu bildirilir. Statistik rəqəmlərə görə son 3 ildə Şəki şəhərinə təxminən 10 milyon manatdan çox maliyyə vəsaiti ayrılıb. Bu pulların isə hara xərcləndiyi bəlli deyil. İşinə çox məsuliyyətsiz yanaşan icra başçısı rayonun idarəsinin müavini Həsən Həsənova həvalə etdiyi bildirilir. O şəhərin bütün tarixi binalarının zirzəmilərini satıb. Zirzəmiləri alanlar isə burada qazıntı işlə aparıb, mağaza tikiblər. Nəticədə isə tarixi binalar təhlükəli vəziyyətə düşüb. Bundan başqa, icra başçısının göstərişi ilə müavin Həsən Həsənov tez-tez sahibkarlarla görüşüb, rayondakı abadlıq quruculuq işlərinin həyata keçirilməsi adı altında pul istəyir. Bundan imtina edən sahibkarlar isə incidilir. Daha bir məqam isə Şəkinin bələdiyyə sədrinin necə seçilməsi idi. Onun icra başçısına nə qədər yaxın olmasıdır. Belə ki, Elxan Usubov müavini Həsən Həsənovun köməkliyi ilə özünün yaxın qohumu olan Elşad İbadovu Şəkiyə bələdiyyə sədri seçdirib. İcra başçısı rayonda böyük sümbül çörək pişirmə sexinin də sahibidir. Sex faktiki olaraq həmin Elşad İbadovun adınadır, amma başçıya məxsusdur. Çörək zavodu tikiləndən sonra rayonda bu bizneslə məşğul olan sahibkarların işi əməlli başlı zəifləyib. Çünki icra başçısı bütün dükan və market sahiblərinə çörəyi məhz ona məxsus olan sexdən almağı tapşırıb. Çörək verən özü çıxsın, verməyənin gözü çıxsın. Çörək verən özü çıxsın, verməyənin gözü çıxsın. Elxan Usubov ona qarşı azacıq müxalifətdə olanları ən qəddar metodlara məhv etməkdən belə çəkinmədi. İndi isə keçək Elxan Usubovun Şəkidəki villalarına. Bizdə olan məlumatlara görə, Elxan Usubovun Şəkidəki bütün obyektləri icra hakimiyyətinin hüquq şöbəsinin müdiri Əhmədiyyə Bəşirovun həyat yoldaşının adına rəsmiləşdirilmişdi. Əhalinin dediyinə görə indiyə kimi Şəkidə Elxan Usubov kimi ziyankar və qəddar icra başçısı olmayıb. Elxan Usubov 2011-ci ildən indiyə kimi Şəki şəhərinə başçılıq edir.